270 manatdan 70 manata. Bax bu cür telefonlar da var. Baku Elektronikdə görürsünüz, bax bu cür qəşəng telefonlar da var. Baxın 200 manatdan 60 manata düşən telefonlar var. Yeri gəlmişkən bu iki ay tarixini göstərim ki, sonra bəziləri köhnə videodur, təzə videodur. Bax görürsünüz 3 iyul tarixidir, saat 10-da işləyib 5 dəqiqə. Və qapının ağzından artıq insanlar gəlib gözləyirlər. Həmişə deyirəm ki, bax görürsünüz gecə mal gəlir, bax görürsünüz bax gecə yenə kutular boşalıbdır, yeni mallar düzülüb sizlər üçün. Dünənlərin çəkilişdə görürsünüzmü, dünənki canlı yayımda göstərdim, telefonlar qurtarmışdı. İndi amma bura elə telefonlar gəlib ki, həqiqətən də şok qiymətlərdir. Bax misal üçün burada var 130 manata telefon 80 manata düşəni var, burada var 160 manatdan 100 manata düşəni var. 128 yaddaş telefon 100 manat. Bax qiymətini görürsünüzmü? 100 manata 128 yaddaş telefon. Bu cür gözəl Texno telefonda 128 yaddaşdır və yaxud da ki 380 manatdan 250 manata düşəni var, 450 manatdan 300 manata düşəni var. Hər qiymətdə var burada telefonlar. 270 manatdan 70 manata düşən Huawei'lər də var, hansı ki bunların qiyməti görürsünüz 70 manatlı Baku Elektronikdə. Kampaniya yalnız Baku Elektroniksin Bakıxanov filialında keçərlidir. Və çalışın səhər tezlərindən gəlin. Yenə deyirəm, bax, yaxşı mal almaq istəyən hər kəs çalışın tezlərindən gəlin. Axşamları işdən çıxandan sonra, düzdür, yenə demirəm ki, mən axşam işdən çıxasam bura gəlmin, xeyr, mal olur. Amma bu cür məhsulları, bax, indi ucuz mallardır, görürsünüz mü? Bunları qapının ağzına artıq insanlar gəlib dayanırlar. Həmin insanlar alıb aparırlar. Sonra da siz də saat 2-də 3-də gəldiniz ki, mən gəldim, gördüm bu 50 manatlı telefon burada qalmayıb. Yeri gəlmiş o Nokia'da var, qəşəng bu cür, hansı ki qulaqcığına qədər içərisində var, bu cür qulaqcığı görürsünüz, içərisində qulaqcıqlığı var. Hansı ki qiyməti düşübdür, burada 50 manat Baku Elektronikdə. Kampaniya yalnız Bakıxanov filialına keçərlidir. Bax, yenə deyirəm, bu isti havalarda səhv adreslərə gedən o qədər insanlar var ki, mən elə bildim Bakıxanovdur, mən elə bildim Nərmanovdur, mən elə bildim Sumqayıtdır. Bakıxanovda 2 dənə Baku Elektroniks var. Kampaniya yalnız Bakıxanov Mall ilə üzbözdə yerləşən Baku Elektronikdə keçərlidir. Əzizlərim mənim, dostlarım mənim. Bakıxanov Mall ilə üzbözdə. Bu arada videolar izlərkən hər kəs bir dənə videomuzu bəyənsin, səhifəmizə abunə olsun ki, sabahlarım yeni mallar gələcək, şok bir şeylər gələcək. Həqiqətində bu qiymətli məhsullar görməmişsiniz. Aspiratorlar soruşanlar, bax 260 manatdan 100 manata aspirator var, 330 manatdan 150 manata düşən aspiratorlar var, soğuducular var, kondisionerlər var, burada ki misal üçün 690 manatdan 450 manata düşən kondisionerlər var, kombilər var ki 500 manata düşübdür, toz soranlar var ki, burada bax ən ucuz toz soran sizə göstərim. Dünən burada doluydu, yenə qutarı baxın. Hanı bu? 1200 manatdan 380 manata düşən toz soranlar da var. Qab-qacaq dəstləridir, nə bilim tekstillərdir, paltardır, qazandır. Paltar yox, paltar nə ilə çaş demək. Paltarı silərsiz geçsiniz dostlar. Və yaxud da ki, burada tefal ütülər var, bu cür bahalı tefal ütülər, hansı ki 800 manatdan düşübdür 380 manata. Soyuducular yenə gəlib. Bax, görürsünüz, dünənlər mən canlı yayımda soyuducuları göstərmişdim, bura boşalmışdı. Yenə gəlib, daha qiymətlər də qoymayıb, çox ki, makini gəlib qoyacaqlar. Görürsünüz qiymətini. 1150 manatda soyuducu düşübdür 680 manata. Telefonlar çox soruşurlar, ütülər çox soruşurlar, hər şey var əzizlərim mənim, hər şey var, kofe üyüdən varmı yazırlar, televizor varmı yazırlar və yaxud da ki, mən yazırlar ki, o 50 manatda telefonu sənə kartla pul atım, nə bilim, nə qarım, nə edeyim, bizə göndər. Əzizlərim mən burada işləmirəm, gözəl insanlar, bu cür şeylər bizə yazmayın. Sonra mesajlarınıza cavab yazmayın, deyirsiniz ki, filan kəs mesajımıza cavab yazmayıbdır, ucu böyüyübdür, bizi saymır, xeyr. 100 dəfə deyirəm ki, bizə o tipli şeylər yazmayın. Çünki biz bu işlərə məşğul olmuruq. Çatdırmadır, nə bilim, nədir, biz patrulyon işləmirik, bizim vaxtımız yoxdur kimə nəsə alıb göndərməyə. Baxın, burada, bu nədir, baxın. 256 yaddaşda bu cür planşet var, hansı ki düşübdür. Demək ki, 640 manatdan 400 manata, 200 manatdan 100 manata düşəni var. 950 manatdan 550 manata düşəni var. 220 manatdan 50 manata düşəni var. 180 manatdan 100 manata düşəni var. 1200 manatdan 600 manata düşəni var. 320 manatdan 119 manata düşən telefonlar da var. Hər qiymətdə telefon var və yenə deyirəm, bura Baku Elektronikdir. Kampaniya yalnız Bakıxanov filialında keçərlidir. Bakıxanov filialında, hansı ki Bakıxanov Mall ilə üzbözdə yerləşən və yenə deyirəm, bu ucuz malları almaq istəyən hər kəs, hansı ki gəlir sizə deyirsiniz, 50 manatda telefon tapmadım, 5 manatda nəsə tapmadım. Çalışın səhər tezlərdən gəlin. Bax, saat neçədir? 10-a işləyib 5 dəqiqə. And olsa Allaha qapının ağzına nə qədər insan gəlib. Hamı dayanıb orada gün altı istidə gözü ki, qapı açılsın. Bayında qapı açsana kimi gəlib bu 50 manatda telefonu alacaqlar. Sonra deyəcək, mən gəldim, gördüm elə şey yoxdur. Yalan danışır bu adam. Niyə yalan danışır axı? Var da görürsünüz, canlı yayımda sizi çəkib paylaşırıq. TikTokda dünən canlı yayımda açmışlar. Canlı yayımda 1200, 1300 adam vardı. Sıra 3200 adam vardı. Yəni canlı yayımda biz bunları sizlər üçün göstəririk. Vaxtında gəlin ki, endimlərdən faydalana bilərsiniz. Yenə deyirəm, demirik axşam gəlməyin, axşam burada heç nə olmur. Axşam da mal olur. Amma sadəcə olaraq, yəni, belə, necə deyək, məhsulun üzünün o qaymağını artıq səhərdə insanlar alır, aparır. Və hər axşam da bura mal gəlir. Bugün çatmadınsa bu telefona, sabahlarım çalış bir də gəlir. Bir gün çalış bir də gəlir. Ki, yeni mallar hər axşam gəlir. Bax, gecə nə görürsünüz, yeni mallar gəlibdir, boşalıbdır, vitrinədəki kağız küzləri, boş qutular yerdədir. Baku Elektroniksin Bakıxanov filialındadır, kampaniya yalnız burada keçərlidir.